maraqlı detallara gəlib çıxırıq, nə danışarıq. Biz qərb və anti-qərb bloku belə bir sual qoymuşuq, amma tamaşaçımız Vidadi Fərziyəliyev çox maraqlı bir məsələyə toxunur. Türk birliği məsələsində tamaşaçımız yazır ki, qoyulan sualda Türk birliyində seçim olsa seçim edərdim. Yəni, əslində maraqlı bir şey xatırladır. Yəni, biz niyə ancaq qərb və anti-qərb blokundan danışırıq? Türk birliyindən danışa bilmərikmi? Bu nə dərəcədə mümkündür? Təbii ki, bütün variantlar müzakirə olmalı. Amma mən bir neçə məsələyə aydınlıq gətirmək istəyirəm. Qərb və anti-qərb bloku deyəndə biz nəyə nəzərdə tuturuq? Qərb bloku məlumdur. Bu NATO və Avropa İttifaqıdır. Bu məlumdur. Və müəyyən qədər də belə deyək ki, qərb blokuna hətta bir zaman çox populyar olan, son illər populyarlığın etilmiş QAN blokunu da QAN artıq yox üçün bir şeydi. Aid etmək olar. Doğrudur. Bu günləri QAN-ın fəaliyyəti yoxdur. Amma Ukrayna müharibəsi bitdikdən sonra heç şübhəsiz ki, o çox ciddi şəkildə aktivləşəcək. Bu qaçılmalıdır. O baxımdan biz anti-qərb blokunda yer almırıq. Yəni, anti-qərb blokları hansıdır? Rusiyanın yaratdığı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatıdır, Rusiyanın yaratdığı Avrasiya İttifaqı blokudur. Bunlar anti-qərb bloklardır. Biz bu bloklarda yer almırıq. Digər bloklar, regional bloklardır. Tutaq ki, Çinin və Amerikanın yer aldığı Asiya Sakit Okyan əməkdaşlıq platforması mövcuddur. Biz orada yer almırıq. Çünki orada məhz o bölgədə yerləşən dövlətlər yer alır. Çinlə Amerika o platformada yer alırlar və bu günləri də bilirsiniz ki, Washingtonda onların summiti keçirilir. Çin dövlət başçısı da o tədbirdə iştirak edir. Yəni, belə regional formatlar var. Amma o formatlar bizim regiona aid olmadığı üçün biz orada iştirak edə bilmərik. Bizə aid olan bölgədə iki dənə format var. Qərb bloku var. Bizim sərhədlərimizə dirənib artıq. Çünki Gürcüstan, NATO və Avropa Gürcüstan və artıq Ermənistanın simasında. Avropa İttifaqına inteqrasiya yolunu seçib. Bu deməkdir ki, NATO və Avropa İttifaqı Azərbaycanın sərhədlərinə dirənib. Digər tərəfdə isə digər sərhədlərimizdə Rusiya var. Rusiya da həmin anti-qərb blokunun aparıcı dövlətidir. Biz ya Rusiyanın yanında yer almaq, ya qərb. Bu baxımdan mən hesab edirəm ki, Rusiya və qərb arasında seçim etmək zərurəti varsa, heç şübhəsiz ki, var. O zaman biz qərb blokunda yer almalıyıq. Bunu az öncə dedim ki, biz iqtisadi cəhətdən Rusiya ilə hər hansısa bir bağlamımız yoxdur. Yəni, obyektiv cəhətdən bizim Rusiya ilə bağlamımız yoxdur. Əksinə, Rusiyadan müəyyən təhdidlərimiz var. Bu baxımdan bizim o blokda hər hansısa bir işimiz yoxdur. O ki, qaldı hörmətli Vidadi bəyin fikrinə, Türk Birliyi və xüsusilə Türk Dövlətləri Təşkilatını da bunun ifadəçisi kimi nəzərə alsaq və bilirsiniz ki, Türk Dövlətləri Təşkilatının sonuncu samitində Prezident İlham Əliyev bunun hərbi siyasi bloka çevrilməsi fikrində səsləndirib. Amma mən hesab edirəm ki, bu gözəl fikir olsa da, gözəl bir arzu olsa da reallığa uyğun deyil. Nə üçün uyğun deyil? Birincisi, Türk Dövlətləri Təşkilatında təmsil olunan dövlətlərin böyük əksəriyyəti bu və digər hərbi blokların üzvüdür. Məsələn, Türkiyə NATO-nun üzvüdür. Qazaxıstan, Qırğızıstan bunlar belə deyək ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının, yəni anti-qərb blokunun üzvüdür. Türk Dövlətləri Təşkilatında təmsil olunan dövlətlər faktik olaraq bir-birinə qarşı duran hərbi blokların üzvləridir. Qazaxıstanla Türkiyə bir-birinə qarşı duran hərbi blokların üzvüdür. Azərbaycan heç bir blokun üzvü olmadığı üçün bu fikir səsləndirməsi çox asandır. Əgər bu Türk Dövlətləri Təşkilatında təmsil olunan dövlətlər hal-hazırda üzv olduqları hərbi siyasi bloklardan çıxsalar, bununla bağlı müzakirələr ola bilər. Digər tərəfdən, burada çox ciddi bir başqa problem var. Bu Türk Dövlətləri Təşkilatının faktik olaraq vahid sərhədi yoxdur. Azərbaycanın belə deyək ki, Naxçıvan istisna olmanı, Türkiyənin quru sərhədi yoxdur. Naxçıvanda çox kiçik bir quru sərhədimiz var. Bundan başqa Azərbaycanın Mərkəzi Asiya Respublikaları ilə quru sərhədi yoxdur. Yalnız dəniz üzərindən sərhədlərimiz var və bu da bilirsiniz ki... Yəni, quru sərhədin olması o qədər vacibdir mi? Yəni, bu, çox önəmli məsələlərdən biridir. Çox, belə deyək ki, həll edici məsələ deyil, amma vacib məsələlərdən biridir. Çünki bu sizin
KTMT üzvü olan dövlətlərində iqtisadiyyatın heç quru sərhədi yoxdur. Sizin, belə deyək ki, Rusiya, Belarus, Qazaxıstan, bunların hamısının vahid sərhədi var. Və bunların belə deyək ki... Türkiyə NATO üzvüdür, amma digər NATO ülkələrinin heç quru sərhədi yoxdur. Türkiyə istisna təşkil edir, amma... Yəni o quru sərhədin olması nə dərəcədə önəmlidir, mən belə bilmədim. Çox vacib məsələlərdən biridir. Bu önəmli ola bilər, amma belə deyək də həll edici ola bilməz. Bəli, mən onu ifadə edim ki, həll edici məsələ deyil. Digər tərəfdən, mənim qənaətim ondan ibarətdir ki, Türk Dövlətləri Təşkilatı hal-hazırda özünün hərbi təhlükəsizliyini təmin etmək üçün zəruri hərbi sənaye kompleksinə malik deyil. Bu baxımdan, bu çox vacib məsələdir. Belədir ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Rusiyanın hərbi sənayesi üzərində öz ehtiyacını təmin edir. NATO, yəni Qərb bloku da əsasən Amerika Birleşmiş Ştatlarının hərbi sənaye kompleksi üzərində öz ehtiyaclarını təmin edir. Bu baxımdan, üç vacib məsələ var. Birincisi, siz hər hansısa bir bloka üzv olmamalısınız, hər hansısa bir hərbi siyasi blok yaratmaq üçün. Bu birinci həll edici şərtdir. Digər iki vacib şərt isə çox arzulanmadır ki, siz quru sərhədləriniz olsun, yəni eyni coğrafiyanı paylaşasınız və digər tərəfdən də sizi birləşdirə biləcək hərbi sənaye kompleksləri olsun. Məsəl üçün, bir zamanlar bizim Gürcü, Ukraynalı dostlarımızdan böyük müzakirələrimiz var idi ki, regionda region dövlətləri hələlik NATO-ya inteqrasiya edə bilmədiyi üçün NATO-dan kənarda belə deyək ki, bir kiçik hərbi siyasi ittifak yaratsınlar. Buraya İsrail, Ukrayna, Gürcüstan, Azərbaycan və arzulanadır ki, Böyük Britaniya, təbii ki, Moldova bunlara da daxil olsun. Amma burada Böyük Britaniyanın iştirakı olmadan siz bunu yarada bilməzsiniz. Çünki hərbi siyasi ittifaklar belədir ki, bunun belədir ki, xalq dilində desək, bunun bir sponsoru olmalıdır. KTMT-nin sponsoru Rusiyadır. NATO-nun sponsoru Amerika Birleşmiş Ştatları. Bilirsiniz ki, NATO-nun təxminən büdcəsinin 70%-ni Amerika Birleşmiş Ştatları... Bizim dövlətlərin əksəriyyət üzvülüyü haqqını vermir oradan. Yəni, elə bir Amerikadır, bir də Türkiyə deyəsən, həmişə verin. O üzvülüyü haqqı ilə siz təşkilatı saxlaya bilərsiniz. Misal üçün deyirəm, hətta onu da verən ölkələr, elə ölkələr var, vermirlər. Amma təşkilatı saxlamaq olar. Amma onun üzərində hərbi əməliyyatlar həyata keçirə biləcək güc yarada bilməzsiniz. Məsəl üçün, NATO-nun bu və ya digər yerdə həyata keçirdiyi hərbi əməliyyatların böyük xərcini Amerika Birleşmiş Ştatları verir. Belə deyək ki, Yugoslaviyada həyata keçirdiyi hərbi əməliyyatı xərcini Amerika Birleşmiş Ştatları çəkib. Yaxşı, tutaq ki, Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan, Qırğızstan, Türkmənistan birləşdi, bir hərbi siyasi ittifak yaratdı. Bunun hərbi xərclərini kim ödəyəcək? Yox, maşallah, bu Türk dövlətlərinin hər birinin resursları var, kifayət qədər, pulları var. Belə sizin sponsor problemi olmaz. Türk dövlətlərinin təşkilatları içərisində ən yaxşı sosial iqtisadi vəziyyəti ən yaxşı olan dövlət Qazaxıstandır. Və ən zəngini də Qazaxıstandır. Amma Qazaxıstan əhalisi az olduğuna görə və hələlik də iqtisadiyyatını belə deyək ki, tam inkişaf elətdirə bilmədiyinə görə Qazaxıstan o yükü çəkə bilmədi. Bizim qardaş Türkiyə böyük dövlətdir, amma Türkiyənin sosial iqtisadi vəziyyəti elədir ki, Türkiyə hər hansı bir hərbi siyasi ittifaqın yükünü çəkəcək vəziyyətdə deyil. Azərbaycan da resursları məlumdur. Azərbaycan özünün təhlükəsini... Lokomotiv ola bilər, amma sponsoru baxımından bəli, bu çox ciddi bir məsələdir. Yəni, biz bunu çox müzakirə etmişik ekspertlərlə, Ukraynalı, Gürcü, İsrail ekspertlərlə bunu çox müzakirə etmişik. Ən yüksəkdə gələn qənaət odur ki, bunun çox sadə bir sual həmişə ortalığa çıxıb. Bunun pulunu kim verəcək? Bu pul məsələsinə gəlib çıxanda, yəni bu 1 milyard deyil, 2 milyard deyil ki, məsəl üçün 3 milyard, 5 milyard deyil ki, Azərbaycan, Qazaxıstan bunun ölkəsindən gəlir. Aydındır, aydındır. Tamaşaçımız sadəcə onu xatırlatmışdır. Xəqanın bəy, bir məsələ var da, bizim siyasi hakimiyyət həmişə bunu argument kimi önə çəkir ki, Qərb münasibətlərdə səmimi deyil, ikili standartlarla yanaşıb həmişə məsələyə.
30 ildir biz bunu müşahidə edirik. Deyək ki, Azərbaycan-Ermənistan münasibətlərindən söhbət gedir. Həmişə ikili standartı olub, ona görə də qərbin bu sayı yanaşmaları, yanaşmalarına uymaq lazım deyil. Siz bu faktorla nə dərəcədə razılaşırsınız? Azərbaycan, yəni nə dərəcədə belə deyək də argument sayıla bilər? Azərbaycan hakimiyyəti və yaxud da ki, Azərbaycanlar belə deyək də ictimai fikirdə bu çox qəbdə olan ifadədir. Amma ikili standart nədir? Doğrusu mən inləyənə kimi onun mənə aydın deyil. Yenə ifadə edirəm, hər bir dövlətin özünün maraqları var. Bundan dünyada normal bir... İkili standart üzr istəyirəm. Odur ki, 9-7-ci düzəlişi misal üçün var. Mən ifadə edəcəm. Üzr istəyirəm, mən onu ifadə edəcəm. Dünyada dövlətlərin özlərinin maraqları var. Bundan dünyada doğal, təbii heç nə yoxdur. Çünki dövləti yaradan on maraqdır. Maraqlar olmasa dünyada dövlət yaranmazdır. Dövlət həyatın dini olmur. Dövlət yalnız maraqların üzərində yaranmış təsisatdır. Dövlətlərin də bu bölgə ilə bağlı maraqları o demək deyil ki, bizim arzu və istəklərimizdən üstə düşməlidir. Dövlətlərin fərqli maraqları var. Yenə ifadə edirəm, 2-ci Qarabağ müharibəsindən və yaxud da ki, Azərbaycan müstəqilliyini elan etdiyi gündən bu günə kimi Böyük Britaniyanın və yaxud da ki, İsrailin siz Azərbaycana qarşı hər hansı bir təzyiqini görmüşsünüzmü? Daim dəstək olublar. Daim Azərbaycanın güclənməsinə çalışıblar. Amma başqa dövlətlərin maraqları başqadır. Onlar belə deyək ki, çox güclü Azərbaycan regionunda, hətta Amerika Birleşmiş Ştatlarında maraqlarına uyğun deyil. Çünki o zaman siz çox güclüsünüzsə, danışıqla masasında daha belə deyək ki, çox tələbkarsız. Öz maraqlarını daha çox qoruyacaqsınız. Bu bölgədə yenə ifadə edirəm, Azərbaycanın şərtsiz güclənməsinin tərəfdarı olan dövlət Böyük Britaniya və İsraildir. Və onlar da bunun üçün əllərindən gələni ediblər. Amma Amerika Birleşmiş Ştatları bunun çox marağında deyil. Və yaxud da ki, Fransa ümumiyyətlə bunu istəmir. Bu başqa-başqa məsələlərdir. O dövlətlər maraqları üstə düşmür və ona görə də özlərinin əllərində olan rıçaqlardan istifadə edirlər və bu və ya digər adımlar atırlar Azərbaycana qarşı. Tək Azərbaycana qarşı deyil, dünyada bütövlükdə belədir. Əgər maraq üstə düşmürsə, onun tamamilə əleyhinə, hətta belə deyək ki, Fransa, Amerika Birleşmiş Ştatları, Fransa, Böyük Britaniya eyni hərbi siyasi alyansda təmsil olunurlar. Hər üçü NATO-nun aparıcı dövlətləridir. NATO-da 3 bilirsiniz ki, nüvə silahına malik dövləti var və bu üçü də bunlardır. Fransadır, Almaniyadır, üzr istəyir, Amerika Birleşmiş Ştatlarıdır, Böyük Britaniyadır. Amma Avstraliya məsələsində, yəni Avstraliyanın öz hərbi gücünün artılması ilə bağlı tenderlərdə Amerika Birleşmiş Ştatları və Böyük Britaniyanın maraqları Fransa ilə qəti ziddiyyət təşkil edir. Ona görə də onlar Avstraliyanı inandırdılar və yaxud da ki, ona sövq etdilər ki, Fransa ilə bağlamış müqavilələrindən imtina etsin, mən o təxminən 100 milyard dollar sualtı qayıqlarına bağlı layihəni nəzərdə tuturam. Ondan imtina etsin, Amerika Birleşmiş Ştatları və Böyük Britaniya ilə bu layihəni gerçəkləşdirməyə başlasın. Fransa bunu arxadan vurulan zərbə adlandırdı ki, müttəfiqlərimiz bizə arxadan xəncərləyir. Ən son olaraq, bir neçə gün öncə yayılmış məlumatdır, Almanya Fransa ilə yeni nəsil döyüş təyyarələri hazırlamaq layihəsindən çıxaraq Böyük Britaniya ilə bu sahədə əməkdaşlıq etmək istəyir. Bu da Fransaya məsəl üçün vurulmuş bir zərbədir. Çünki Fransa tək başına onu həyata keçirə biləcəyini düşünmür. Çünki təxminən belə deyək ki, bir 100 milyard dollar və yaxud da ki, 100 milyard avro ən aşağısından pul tələb eləyir. Fransa istər ki, buna Almanya kimi zəngin bir dövlətlə həyata keçirsin. Siyasət ədalət olur bu, Xaqanı Bey, sözünüzü kəsirəm. Ədalət məhkəməsində olur. Siyasətdə ədalət olur. Çünki